Salam, hər vaxtınız xeyirli olsun, hər vaxtınız xeyirli olsun əziz tamaşaçılar. Bildiyiniz kimi bugün Şuşada Dünya Azərbaycanlılarının 5-ci qurultayı öz işinə başlayıb və açılışda Azərbaycan Respublikasının Prezidenti Zatəliləri Cənab İlham Əliyevin çıxışı oldu. Cənab Əliyev xüsusilə ki, zəfərdən sonra Azərbaycan diasporunun qarşısında toplaşıb və məhz Şuşada bir yerdədirlər. Və biz deyərdik ki, bir zaman dünyanın gözünü görmədiyi bu işin amma artıq dünya Azərbaycanlıları birləşərək Qarabağdan, Şuşadan dünyaya ve hazırda kürsüye Azerbaycan ve Azerbaycanlıların qurultayı halı hazırda işine başlayın. Sədri Cənab Fuad Muradov'u dəvət edirik. Bu təşkilatının sədri Fuad Muradov'un çıxışı olacaq. Eyni zamanda prezident köməkçisi Hikmət Hacıyev'in çıxışı da bir neçə çıxışlar olacaq. Buyurun, biz getdikcə məlumatları gün ərzində diqqətinizə çatdıracağıq. Şöbəsinin müdiri Hikmət Hacıyev. Azərbaycan Respublikası Prezidentinin administrasiyasının humanitar siyaset, diaspor, multikulturalizm ve dini meseleler şöbəsinin müdiri Fərəh Əliyevanı dəvət edirik. Almanya-Azərbaycanlılar Alyansının İdarə Heyətinin sədri, tibb bilimləri doktoru Nuran Abdullayev. Gürcüstan-Azərbaycanlı İş Adamları Birliyinin sədri Nəriman Qurbanov. Sara Xatun Qadınlar Cəmiyyətinin rəhbəri Simuzər Baloğlanova. Türkiyənin Star Qəzetinin xarici siyasət yazanı, araşdırmaçı jurnalist Sevin Nuriyeva. İştirakçılarına teşekkürümü bildirirəm ve xahiş edirəm ki biz bu günleri reqlamentə çalışaq riayət edək ve mən bu misiyanı, moderator misiyasını sizin dəstəyinizlə öz boynuma götürürəm ve çalışacağım ki daha çok bizim qonaqlarımız mövzu ətrafında müzakirələr aparsın. Eyni zamanda bizim burada imkanlarımız olacaq ki biz suallarımızı, təklərimizi verək. Bunun için de bu şəraitdə bir günler var. Bir daha bildirmek istedim ki, post-müharibə dövründə diasporanın fəaliyyəti, yol xəritəsi, eyni zamanda bizim diaspora olarak ne edə bilərik mövzusunda müzakirəmiz olacak. Möhtərəm Cənab Prezidentin bugün çıxışında xüsusi olarak post-modern dövründə, post-müharibə dövründə Azərbaycan diasporanın karşısında duran vəzifələri bir istiqamət olarak göstərdi. Çox vaxtımızı almayaraq ilk sözü hörmətli Hikmət müəllimə təqdim eləmək istəyirəm və sonra biz işimizi davam etdirəcəyik. Buyurun Hikmət müəllim. Mərhəbə Hacıyev. Sizin hər birinizi Azərbaycanın mədəniyyət mərkəzi olan Şuşa şəhərində görməkdən çox gurur hissediyor. Və bugünkü tədbirimizdə sentimental və həssas olmadan və emosional olmadan çıxış etmək həqiqətən hər birimiz üçün çox çətindir. Möhtərəm Cənab Prezident tərəfindən bu təşəbbüs irəli sürülmüşdür və Cənab Prezident özü şəxsən sizlərlə iştirakə gəldi və Cənab Prezident tərəfindən də həmişə olduğu kimi bizim qarşımızda tarixi
proqram xarakterli və konseptual bir çıxış təqdim olundu. Bu çıxış eyni zamanda bizim üzərimizə böyük məsuliyyətlər və qarşımızda böyük vəzifələr və işlər qoymuş oldu. Dünya Azərbaycanlılarının birinci kongresi hər birimizin çox yaxşı yadındadır. Bu, qurultayı, yəni 2001-ci ildə mərhum Ulu Öndərin təşəbbüsü ilə baş tutmuşdu və o zaman keçirilmişdi. Və o zaman da həmin qurultayda ifadə olunan fikirlərdən biri məhz gələcəkdə bu forumun növbəti sessiyalarından biri Şuşa şəhərindən keçirilməsi idi. Biz bu günləri Şuşa şəhərində toplaşmışıq. Bəzən deyirlər ki, həyatda möcüzələr olmur. Və bu möcüzələri Müzəffər Ali Başkomandan bizim şəhidlərimiz, bizim əskərlərimiz öz qanları, canları başasına bizə nəsib etdilər. Və biz bu günləri bir Azərbaycan ailəsi olaraq dünyanın müxtəlif ölkələrindən gələn bacı qardaşlarımızla birlikdə məhz Şuşa şəhərində qeyd edirik. Cənab Prezident tərəfindən 44 günlük vətən müharibəsinə qədər olan dövr ərzində və 44 günlük vətən müharibəsindən sonra post-konflikt reallıqlarında qarşımıza duran məsələlərə toxunuldu. Və burada Cənab Prezident tərəfindən də sizlərin fəaliyyəti xüsusilə qeyd olundu ki və hər gün də gülürsü bəxt edir ki, Azərbaycan diasporası, Azərbaycan sevərlərimiz, soydaşlarımız və mən şəxsən də sizlərin fəaliyyətindən tanışam və 44 günlük vətən müharibəsində qəlbimiz məhz Azərbaycanla döyünürdü. Tweet yazan tweet yazırdı, Instagramda çıxış edirdi, mitinglərə çıxış edirdi, parlamentlərə məktublarla müraciət edirdi, kimin əlindən nə gəlirsə, nə bacarırsa onu edirdi və bunlara görə də sizlərə, sizin həmkarlarınıza və qəlbi burada olub özü fiziki cəhətdən burada iştirak edə bilməyən bütün diaspora nümayəndələrimizə dərin təşəkkürümüzü bildirmək istərdik ki, onların da bu qələbədə və sizlərlə birlikdə böyük bir zəhməti varmış. Amma qarşımızda yenə də böyük bir yol durur. Və bu yola keçməmişdən öncə mən haşiyə çıxaraq, çünki dedikdiyim kimi Şuşa şəhərində olaraq emosional olmamaq bir qədər çətindir. Dahilərdən birinin çox qəşəng bir sözü var idi ki, xoşbəxt həmişə o insandır ki, onun xoşbəxt vətəni var. Mən düşünürəm ki, biz Azərbaycanlılar olaraq xoşbəxtliyə iddia edə bilərik, özümüzü xoşbəxt hesab edərik. Çünki bizim Azərbaycan kimi xoşbəxt bir vətənimiz vardır. Və qürbətdə həyatın nə qədər çətin olduğunu Qürbətdə həyatın çətin olduğunun mən də şahid olmuşam. Diplomatik fəaliyyətin dövründə Brüsseldə, Misirdə, Kuveytdə və sizlərlə o zamanlarda bir çoxlarınızdan dostluğumuz olub, yoldaşlığımız olub və qürbətdə vətən həsrətinin nə dərəcədə çətin olduğunu və xüsusən də yaralı olaraq, yəni biləndə ki, vətənimiz də yaralıdır, torpaqlarımız işğal altındadır, bu nə dərəcədə çətin olduğunu sizlərin gözlərində görürüz. Amma diaspora həmkarlarımızdan dinin maraqlı bir ifadəsi oldu, o hələ də məni düşündürür. Dedi ki, bugün Azərbaycan insanının təbəssümünün forması yox, təbəssümünün mahiyyəti də dəyişir. Və yəqin ki, siz bugün də görürsünüz, mən sizlərin də özündə o təbəssümünüzün dəyişməsini görürüm. Çünki cənab prezident tərəfindən qeyd olunduğu kimi biz qalib bir xalqıq, müzəffər bir xalqıq. Hər birimiz çox çətinliklərlə üzləşirdik o mənada ki, beynəlxalq tədbirlərdə, kimlərsə də üzbəyəz gələndə işğal altında olan torpaqlarımız, məcburi köçkünlərimiz, bu kimi hisslər bizə çox böyük əzab verirdi. Amma xoşbəxtdir ki, bugün torpaqlarımız işğaldan azad olunmuşdur. Post-müharibə reallıqlarına gəldikdə, gördüyümüz kimi erməni lobbi dairələri tərəfindən Azərbaycana qarşı müxtəlif təbliğat kampaniyalarının, əks təbliğat kampaniyalarının, cikli kampaniyaların aparılması hələ də baş verməkdədir. Biz müharibə dövründə də gördük bunu. İnformasiyaların insara alma, media resurslarının Azərbaycanın çıxmasının qarşısını almaq və informasiya blokadası şəraitində müharibənin reallıqlarının nə dərəcədə acı və çətin olduğunu gördük. Amma Cənab Prezidentin şəxsən dünyanın aparıcı media orqanlarına çıxışı və Cənab Prezidentin təqdim etdiyi tezisləri məsələlər tərəfindən ələ alınaraq fəaliyyət göstərdiyiniz ölkələrdə bunun geniş ictimai dairələrə çatdırılmasını düşünürəm ki, informasiya blokadasının qarşısının alınmasında çox mühüm rol oynadı. Eyni zamanda biz görürük ki, bir sıra ölkələrin və sizlərin də təmsil olunduğu ölkələrin parlamentlərində hələ də anti-Azərbaycan kampaniyaları var. Bu yaxınlarda Avropa Parlamentinin qəbul etdiyi qərara mən diqqətinizi çəkmək istərdim. Güya işğaldan azad olunmuş ərazilərdə erməni xalqına mənsub olan maddi mədəni abidələrin dağıdılması həyata keçirilir. O qətnaməni qəbul edən, görən deputatlar, bu binanı görürlər mi? Bizim arxamızda məhz Liali məktəbinin binasıdır. Və məktəbin binasının dağıdılması halında biz 30 ilə yaxın bir dövr ərzində UNESCO-nu gözlədik ki, bizim maddi mədəniyyət abidələrimizin dağıdılmasını gəlib görsünlər. Amma bugünə qədər UNESCO missiyası hələ gəlib çıxa bilməmişdir. Bu kimi haqsızlıqlar Azərbaycana qarşı davam edir və sosial medianın da və rəqəmsal anarxiyanın da imkanlarından istifadə edərək ölkəmizə qarşı müxtəlif dairələr tərəfindən geniş miqyaslı kampaniyalar aparılır ki, bu xüsusda da sizlərlə birgə
təhsilatlanmış şəkildə, daha da təşkilatlanmış bir şəkildə fəaliyyətimizə ehtiyac vardır. Xüsusilə də yerlərdə bizim diplomatik nümayəndəliklərimiz və diaspora təşkilatlarımızın daha da sıx birləşərək vahid amal uğrunda mübarizəmiz bundan sonra da davam etməlidir. Çünki qeyd etdiyimiz kimi hələ də ölkəmizə qarşı bu cür propaganda əməlləri davam edir. Və xüsusilə də post-müharibə şəraitində hörmətli həmkarlarımız quruculuq bərpa işləri haqqında geniş məlumat verəcəklər. Amma bu xüsusda mən ölkəmizin üzləşdiyi mina problemini belirtmək istəyirəm. Bu günləri təəssüflər olsun ki, Azərbaycan dünya miqyasında minalardan çirklənmiş top ən 5 ölkənin sırasında özünə yer ala biləcək ölkədir. Düşmən tərəfindən 30 illik işğal dövründə bir ağac əkilməsi əvəzinə hər bir santimetrimizə bir mina basdırılmışdır. Demək olar ki, gündəlik əsasda bizim vətəndaşlarımız, soydaşlarımız o minaların qurbanı oldular ki, 10 noyabr 2020-ci il kapitulyasiya aktının imzalanmasından bugünə qədər 200-ə yaxın vətəndaşımız minaların qurbanı olmuşdur. Təəssüflər olsun ki, mina belə bir problemdir ki, bu qoyulmuş bir bombadır. Onun hədəfi mülki insan da ola bilər, uşaq da ola bilər, böyük də kiçik də ola bilər və düşmən də məqsəd yönlü şəkildə onu qoymuşdur. Bəs Azərbaycanın üzləşdiyi bu mina probleminin beynəlxalq aləmə çatdırılması və sizlərin də birgə dəstəyinə buna ehtiyacımız var. Çünki humanitar mina problemi təkcə Azərbaycanın yox, bütün bəşəriyyətin üzləşdiyi bir problemdir. Biz birinci Qarabağ müharibəsindən bu günə qədər 3000-dən artıq Azərbaycan vətəndaşı müxtəlif mina partlayışlarının qurbanı olmuşdur. Və eyni zamanda bu gün gündəliyimizdə itkin düşmüş şəxslərdir. Çünki cənab prezident hər bir Azərbaycanlının prezidentidir və hər bir Azərbaycan vətəndaşının taleyi cənab prezidentin gündəliyindədir. Bizim birinci Qarabağ müharibəsindən 4000-ə yaxın itkin düşmüş şəxslərimiz vardır ki, onların taleyidir. Onların taleyinə aydınlıq gətirilməsi də bugün cənab prezidentin diplomatik gündəliyində ən aktual mövzulardan biridir. Post-münaqişə reallıqlarında regionda sabitliyin, əmin-amanlığın, təhlükəsizliyin təmin olunması ilə əlaqədar cənab prezident Azərbaycanın strateji baxışını, Azərbaycanın hədəfləri barəsində fikirlərini sizə çatdırdı. Bugün Azərbaycan Respublikası Cənubi Qafqazda yeni bir reallıq yaradır. Bu yeni reallıq da regionun sülh gündəliyidir. Və Azərbaycan tərəfindən təqdim olunmuş 5 maddədən ibarət olan prinsiplər də Ermənistana təqdim olunmuşdur. Yəni də seçim Ermənistanındır. Əgər Ermənistan və erməni xalqı gələcəyə doğru baxmaq istəyirsə, bu imkanları dəyərləndirib və regionda sülh şəraitində yaşamaq barəsində özünün qərarını verməlidir və Azərbaycan xalqı öz xoş niyyətini və Azərbaycan hökuməti öz xoş niyyətini bir daha da bu xüsusdan nümayiş etdirmişdir. Mən bir daha sizin hər birinizi salamlayıram. Təbii ki, burada çox danışmaq olar və moderatorumuz tərəfindən də qeyd olundu ki, gəlin bugünkü müzakirələrimizi interaktiv formada, sual-cavab formasında quraq. Düşünürəm ki, sizin də müxtəlif kommentariyalarınız, şərhləriniz, suallarınız olacaq və məmnuniyyətlə interaktiv formada bu müzakirələrinizə hazıram. Bir daha hər birinizi Azərbaycanın mədəniyyət paytaxtı olan Şuşa şəhərində xoş görürüm. Hüseyin bəy, çox sağ olun. Siz də yarın bu isti münasibəti hiss elədiniz qurultay başlayan dəqiqələrdən və bizim soydaşlarımız haqqında müsbət sözlərə görə dəyərli təşəkkürümüzü bildiririk. Eyni zamanda siz vurğuladınız, bugündən sonra olan çağırışlar yeni bir üsulda cavablandırılmalıdır və mən elə gəlir ki, bu müzakirənin də məhz istiqaməti bundan ibarət olmalıdır. Buna görə növbəti qonağımı təqdim etmək istəyirəm. Fərəd xanım Əliyevə bizim humanitar sahə, diaspor, multikulturalizm, dini məsələlər şöbəsinin müdürüdür və bütün bu sahələrin istiqamətdə bizim diasporamız üçün çox vacib olan məsələlərdir. Fərəd xanım, xahiş edirəm, öz fikirlərinizlə bizlə bölüşəsiniz. Buyurun. Təşəkkür edirəm. Mən də sizinlə birgə həyatımın yəqin ki, ən xoşbəxt günlərini yaşayıram. Çünki bizə hər zaman ilər boyu dayaq olan, dəstək olan və bizimlə birlikdə Qarabağın həm cəfasını çəkən, eyni zamanda bizimlə birlikdə artıq Qarabağın səfasını görən insanlarla birlikdəyik. Biz hər zaman sizin dəstəyinizi hissetmişik və buna görə hükmət mənim sözlərini birlikdə biz sizlə təxir edirik, həm qorun duyuruq. Həm də sizinlə post-münaqişə dövründə ümumiyyətlə Azərbaycan diasporasının gələcəyini biz sizinlə necə görmək istəyirik? İstəyərdim, bax, bu ətrafda qısaca da olsa sizinlə bir fikir mübadiləsi var. Azərbaycan diasporasının bugünkü fəaliyyəti, öncəki fəaliyyəti cənab prezident çox yüksək qiymətləndirir. Dedi ki, zamanlar olub ki, problemlər olub, amma
həyat göstərdi ki, vətən anlayışı ortaya gələndə, millətin taliyyə anlayışı ortaya gələndə bizim diasporamız dəmir yumruq qədər birləşə bilir və onun yumşaq gücü, xarici ölkələrdə yaşayan soydaşlarımızın yumşaq gücü çox qüvvətlidir və qüvvətlidir. Amma mən istəyərdim ki, sizlə bu məsələ haqqında bir fikir mübadiləsi. 10 ildən sonra, 15 ildən sonra biz Azərbaycan diasporasını necə görəcəyik? Bu diasporanın məzmunu necə olacaq? Siz öz həyatını, öz fəaliyyətini diasporaya həsr etmiş insanlarsınız. Hələniz yaşadığınız ölkənin vətəndaşısınız. O cəmiyyətlərdə sizin nüfuzunuz var və siz bu amalları, bu ideyanı özünlə daşıyan insanlarsınız. Amma eyni zamanda düşünürəm ki, siz sonraki diaspora nəslini də böyüdəcək insanlarsınız. Yəni, diasporaya gələcək 10 ildən, 5 ildən, 15 ildən sonra gələn nəslə siz nə ötürəcəksiniz? Bu haqda Cənab Prezident hər dəfə çıxışlarında deyir. Azərbaycan diasporası üçün dəyişməyən, yəni yaşadığı ölkədən, tutduğu vəzifədən, aid olduğu peşəsindən asılı olmayan bir neçə indikator var ki, o dəyişir. Bizim ana dilimizi, bizim tariximizi, bizim vətənimizi, bizim milli mənəvi dəyərlərimizi. Siz deyir ki, siz hamınız, mən ümumiyyətlə baxdığınızda var, həyatının müəyyən bir bölümünü Azərbaycanda yaşamışsınız. Yəni siz ya uşaqlıq illəriniz, ya yeniyyətləri illəriniz, ya tələbəli illəriniz, Azərbaycanla bağlı olmuşsunuz. Siz real olaraq Azərbaycanda görürsünüz, yaşamışsınız. Azərbaycan sizin beyninizdən, ürəyinizdədir. Amma gəlin etiraf edək, Avropada dünyanın çox ölkələrində fiziki olaraq Azərbaycanı görməyən, amma Azərbaycanlı olan bir nəsil yetişir. 10 ildən sonra, 15 ildən sonra yeni bir nəsil gələcək. Onlar Azərbaycançılığı necə daşıyacaqlar? Onlar onu necə hiss edəcəklər? Mənə də gəlir ki, bu konseptual bir məsələdir. Və strategiyanı bu adlarım artıq onun işini, biz bilirik, sənədlər hazırlanır. Onu biz necə görəcəyik? Biz o yeni diaspora qüvvəsinin gücünü biz necə yetişdirəcəyik? Onları nə birləşdirəcəyik? Yenə də dedim, yəni strateji hədəflər var, onlar heç zaman dəyişmir. Amma gəlin etiraf edək ki, axı onların anadan olduğu böyük bir təsir etdiyi aldığı müddət fərqli olacaq. Avropada, Amerikada, Asiyada onlar artıq yeni bir müddətdə formalaşacaqlar. Onlar ölkələrin artıq ikinci nəsil, orada doğulan onların bərabər bütün vətəndaşları olacaq. Və o zaman Azərbaycançılığı necə etmək lazımdır ki, onlar bu köklərlə bağlı olsunlar, onu heç zaman unutmasınlar, onların gerçək kodundan bu silinməsin. Bax, bu sual məni düşündürür və mənimlə gəlir ki, bax, burada əyləşən diaspora rəhbərləri, burada əyləşən bizim əziz bacılarımız, qardaşlarımız, xanımlar və cənablar, onlar bu haqda da düşünməlidir. Sizdən sonra gələn hansı nəsil olacaq? Və onlar Azərbaycanın maraqlarını sizin qədər qətiyyətlə, çox çətin, əzablı, mən yenə dedim, Qarabağın cəfasını çəkək qədər vətənpərvar olsunlar. Bax, bu haqda biz yəni ki, düşünməliyik. Bunun özü də mənə gəlir ki, hər birimizin düşünməli olduğu bir yol xəritəsi olmalıdır. O nəsil öz kimliyini heç bir zaman bitirməsin. İkinci məsələ toxunmaq istəyərdim, bizim diasporamızın akademik bir bilirsiz səviyyəsinin deyil, hatı dairəsinin genişləndirilməsi və dərinləşdirilməsi. Yeməcəsin əvvəllərində Əli Bəy Hüseynzadəyə bilirsiniz ki, bir mütəfəkkirimiz, o Azərbaycanda yeni oyanma hərəkatı yanında, Milli İttifaq hərəkatı yaralandı, ictimai, siyasi, mədəni sahədə onun məqalələrinin birində çox maraqlı bir fikir oxumuşdur. O yazır ki, qəlbirlər, yəni Avropalıların mədəsini həzm olunmaq istəmirsinizsə, bunların beyninin məhsullarını həzm edir. Gəlin ki, bizim yeni nəsli diasporamızda bu mədədə artıq həzm olmayacaq. Çünki ona bir, belə deyək, bir şərait de yoxdur. Amma o beyin məhsulu, onlar özləri də o beyin məhsulunun yaradıcıları olmalıdırlar. Sir deyil ki, hikmət məndirliyidir ki, o İctimai siyasi qərarların qəbul edilməsi, parlamentə qəbul olunan məsələləri dedik. Bunlar hamısı Azərbaycan diasporasını həm də bu sahədə hədəfli, davamlı işini istəyir. O işi yeni nəsil həyata keçirə bilər sizdən estafeti qəbul edərək. Onlar artıq o ölkələrin bərabər hüquqlu vətəndaşları kimi işləməlidir. Onlar o cəmiyyətə
assimilasiya zərər deyil, onlar inteqrasiya olmalıdır. Assimilasiya uğramasınlar, biz onu istəmirik. Amma inteqrasiya səviyyəsi o qədər yüksək olmalıdır ki, o akademik səviyyə o qədər dərin və cəmiyyətdə onların yaşadıqları o cəmiyyətlərdir. O qədər nüfus sahib olmalıdır. Onların sözü keçərli olsun, onları dinləsinlər, onları işitsinlər. Çünki biz indi erməni lobisinə danışırıq, biz qeydirik ki, onlar kongresdə də hücudlər, parlamentdə də hücudlər, mediyada da hücudlər. Nəyə görə? Çünki onlar artıq yeni bir cəmiyyətdə onlar öz kimlikləri unutmadan onu yerdə bilirlər. O cəmiyyətin bərabər üzvü kimdir. Bu sahədə də deyək ki, düşünmək var və bu sahədə də sizin üzərinizə düşən məsuliyyət deyil, bir böyük bir vətən borcu olaraq o cür insanlara siz hər zaman dəstək olmalısınız. Əgər ətrafınızda o cür istedadları, gəncləri görürsünüzsə, onları strateji yetişdirmək lazımdır. Onlar onu anlamalıdır ki, onların missiyası həm yaşadıqları ölkənin layiqli vətəndaşı olmalıdır, həm də özlüyünü unutmadan haqqın və ədalətin, Azərbaycanın mənafələrinə yönəlmiş haqqın və ədalətin onlar onun carçısı və həyata keçirən bir insanlar olmalıdır. Sizin qarşınıza çıxış etmək sözünüzü çox məsuliyyətlidir. Çünki siz bizim nəzərə məşğul olmaq işlərinə siz praktiki məşğul olursunuz. O əks müqaviməti də siz görürsünüz, o qapıları da siz görürsünüz, o toplantıları da siz gedirsiniz. Sizi dinləmək istəməyənləri də siz məcbur edirsiniz ki, siz dinləsinlər. Yəni, sizdə o əzm var və mən çox istəyərdim ki, sizdən sonra sizin işinizi davam etdirən bizim yeni diaspora nəsiniz? Ən azından sizin qədər vətənpərvər və qətiyyətli olsunlar. Və necə ki, biz sizinlə fəxr edirik. Siz də sizdən sonra gələn nəsillə fəxr edirsiniz. Təşəkkür. Fərəxan, çox sağ olun. Hər zaman olduğu kimi çox təvəzzükarlıq edirsiniz. Bu işi biz başlayanda, həqiqətən də bu yola biz başlayanda bir çox istiqamətlər var idi ki, onları biz Fərəxanımdan çox ciddi müzakirə edirdik mühəllimə. Bizim yolumuz necədir? Siz də o yol haqqında dediniz. 2018-2019'da bu hadisələr başlamamış. Bizim diasporanın birliyinə nail olması üçün müxtəlif bizim tədbirlərimiz və proqramımız həyata keçirilmişdir. Eyni zamanda Fərəxan tarixdən də biraz danışdı. Mən də başa düşürüm. Bilirəm, nəyə görə danışdı. Çünki Fərəxanın mənə deyək vaxt deyilməz, amma mən həmcə deyirəm. Fərəxanın bir Məhməd Ceyni onu evladıdır. O adam ki, o insan ki, həm Cümhuriyyət illəri ilə bağlı, həm ümumiyyətlə Azərbaycanın müstəqilliyi istiqaməti üzrə çox böyük işlər həyata keçirmişdir. Gənclərə deyərək, mən növbəti sözü gənc amma təcrübəli yazarım, dostumuza təqdim etmək istəyirəm. Almanya-Azərbaycan Alyansı yeni yaranmış, 4 il bundan əvvəl yaranmış bir qurumdur. O qurumda Almanya'da fəaliyyət göstərən bizim fəallarımız daxildir və deyə bilərəm ki, bir gün Avropada ən güclü bizim diasporamızın biri məhz Almanya'dadır. Və bir sübut kimi deyə bilərəm sizə ki, 44 günü müharibədə Azərbaycan tarixində, Azərbaycan diaspora tarixində ilk dəfə idi ki, Brandenburg qapıların qabağında 10 mindən çox soydaşımız etiraz aksiyasına yığışmışdı, özcəsini bildirmişdi və Brandenburg qapıları Almanya olanlar bilir, Berlin'de olanlar bilir, elə bir strateji yerdədir ki, orada hər bir cümlə çox böyük məna daşıyır. Çox uzatmadan Nuran Abdullayev, Almanya, Azərbaycan sədri. Biz mühəndisləri doktoru. Təşəkkür edirəm, Osmanlı Məndən. Öz növbəmdə bütün bu qrupa iştirakçılarını salamlayıram. Bu müqəddəs torpaqda sizləri görməkdən mən də çox razıyam və eyni zamanda bugünkü gün Azərbaycan diasporunun, eyni zamanda xarici siyasətin düşünən beyinləri ilə ilə sağda oturmaq və belə bir strateji mövzuları müzakirə etməkdən sevinçliyəm. Və mən kiçik bir təqdimat hazırlamışam. Bu təqdimatla istəyirəm, slaytlar, ekranlarda görə bilərsiniz. Düzü, yol xəritəsi və fəaliyyət planı haqqında danışanda çox uzun bir mövzu başa düşülür.
Mən çalışacağım öz tərəfindən bir akademik fəaliyyətlə məşğul olum da eyni zamanda fəal bir diaspora nümayəndəsi, bir diasporada hər kimi çalışan bir şəxs kimi müəyyən təklifləri verəcəm və eyni zamanda post-müharibə dövrü ilə müharibəyə qədər olan zamanı müqayisə edəcəm. Xahiş edərdim, biz növbəti slaydımıza keçək. Burada texniki problem var. Mən TİB Üniversitetini bitirdikdən sonra Köln Üniversitetində çalışmağa başladım və burada bugünkü gün hazırda mən xarici xəstələrlə işin təşkili şöbəsinin rəhbəri, eyni zamanda neyroloji şöbəsinin rəhbəriyəm. Bu çalışdığım dönəmdə ümumiyyətlə bir diaspora fəaliyyətində məşğul olmağın önəmliliyini gördüm. Çünki biz düşünürəm ki, post-müharibə dövrünə qədər əslində diaspora fəaliyyətimizdə biz koordinasiyaların təşkilini önəmliyəm. Və buna görə də mən Alman Azərbaycan Radioloji və Neyroloji Cəmiyyətini yaratdım və bugünkü gün onu sədriyəm. Həmin cəmiyyətdə bugünkü gün Almanya'dan 6 professor və eyni zamanda professorlar mənim sahəmdə də çox önəmli dünyada yer almış şəxslərdir və hazırda da eyni zamanda Almanya-Azərbaycanlar Alyansının idarə heyətinin sədriyəm. Növbəti slaytımızdan yapılmışsaq. Mən düşünürəm ki, əgər akademik fəaliyyət göstərən bir şəxsin diaspora fəaliyyətindən danışırıqsa, Azərbaycan adına mütləq olaraq beynəlxalq səviyyədə böyük uğurlar qazanır. Və bu uğurlara mən məqsədli şəkildə öz kiçik fəaliyyətimlə başlamağa səy göstərdim və bir gün tam səmimi deyirəm, bunu mənə digər ölkələrdən olan professorlar bildirəndə ki, biz Almanya'da 28 yaşında beyin əməliyyatı edən Alman tanımdır deyəndə bu mənə özümə bir Azərbaycanlı kimi təqdis olur. Və demək olar ki, gündəlik həyatının haradasa 50-60%-ı mən klinikada keçirirəm və növbəti slaytımıza keçir zəhmət olmasa və bu həyat tərzində günlərin bir gün vətən müharibəsinin getdiyi bir zaman idi. Ağır bir gün idi mənim üçün, klinik olaraq bir gün keçmişdi və bir əməliyyatdan çıxanda üzr istəyirəm bu şəkildə görə. Sol tərəfdə mən beyin əməliyyatını icra etdiyim xəstənin çıxan, beyindən çıxan tromblar. Və həmin xəstəyə bildirilmişdi ki, mən xəstəyə yaxınlaşıqmağa yerinə qədər səni bir Azərbaycanlı əməliyyat edir. Və bu mən ona yaxınlaşanda Azərbaycan dili gülümsədi və İlham Əliyevdi. Mən təbii ki, bu mənə təqlidir hissəl yaşadı ki, mən bir Almanın həyatını qurtarmışam və bu mənə hətta prezidentin adını çəkir. Və xəstəni müayinə edəndən sonra o palataya göndərdi və növbətinin onu yanındadır. Sağ tərəfdə gördüyünüz cənab prezidentin Amerikadan olan jurnalistlə söhbətindən də şəkildi və həmin xəstə mənə bu söhbətdən bəhs etdi və təbii ki, vətən müharibə zamanı bizlər də bunu izləyirdik və burada cənab prezidentin ortaya qoyduğu özün həmişə qeyd etdiyi ləyaqət prinsipi ilə biz qanunlar çərçivəsində öz fəaliyyətimizi davam etdiririk və eyni zamanda biz düşmənə qıraq yerdə deyil, meydanda, döyüş meydanında cavab veririk və orada həqiqətləri söyləyərək Amerika haqqında da müəyyən həqiqətlərə toxunmuşdur və bu ləyaqət prinsipini mən eyni zamanda bütün diaspora fəaliyyətində məşğul olanlara da tövsiyə edirəm ki, biz post-müharibə dövründən söhbət edirik və bu dövrdə bizim əslində qarşımıza düşən bizim borcumuzdur ki, biz Azərbaycanı sülhpərvər olduğumuzu hər kəsə göstərməliyik və ləyaqət prinsipi ilə doğruluqları söyləyərək necə ki, bizim cənab prezidentin söhbətdə bunları qeyd etmişdi və həmin bu fəaliyyət Azərbaycanda olsa da bizim Almanya'da olub sadə bir vətəndaşın da bunları gördüyü və Azərbaycana fərqli şəkildə hörmət bəslədiklərini gördük və mən düşünürəm ki, bizim hər birimiz bu cür ləyaqət prinsipini əsas tutaraq Azərbaycanı biz tərəmin edirik. Bugün burada müxtəlif fikirlər səslənir, eyni zamanda birinci qrupa və qönlərin fikirləri səslənir. Mən
çok ailemize məxsus olan küçük bir epizodu sizlerle paylaşmak istedim. Bu bizim Ulu Öndər'in şahid ailelerle görüşü zamanı. Bizim benim babamla olan görüşünden sonra o zaman onlar Göyçe Mahallı'na gelmişler ve mənim milli qəhrəman olmuşdu. Bu təqdimat mərasimindən sonra Ulu Öndər'in özünə məxsus şəkildə həmin şəxslərlə tək-tək görüşü və eyni zamanda problemləri soruşarkən mənim babamdan evlatlarının nə ilə məşğul olduğunu soruşmuş və o da təbii ki, 3-4 gündə artıq Bakıda təqdim təhsil olaraq və s. Ulu Öndər'in bir tövsiyəsi olmuş orada ki, mütləq olaraq evlatlarını tarixdə təhsilə yönləndirilərsin. Bizim diasporamız bizə Azərbaycan qıraqlarından. Və o zaman təbii ki, yaş baxımından babamın evlatları biraz artıq bilir, təhsilə yatır və s. işə yatma başladıqlarına görə mən ailənin böyük nəvəsi olaraq bu tərbiyyədə, bu ruhda deməli, böyüyüb və qarşıma məqsəd qoymuşdur ki, bəli, mən mütləq olaraq xaricdə təhsil alacağım və eyni zamanda xaricdə tərbiyyətini davam etdirəcəm. Və bu da Ulu Öndərin uzaq görənliyi üçün və bugünkü gün bizlər diaspora nümayəndələri burada yığışıb və görürük ki, bizlər ümumiyyətlə nələrə qadırıq və nələr edirik, nələr edəcəyik post-münaqişədir. Növbəti slaytımızda mən bildirmək istəyirəm ki, ümumiyyətlə post-münaqişə dövründə biz diaspora fəaliyyətindən danışırıqsa, burada biz dəyərlərə önəmimizi heç vaxt yaddan çıxartmamalıyıq eyni şəkildə. Biz bilməliyik ki, münaqişə dövrünə qədər bizim məqsədimiz ümumiyyətlə xarici vətəndaşlarla... Nuran Məlim, biz bilirik də reqlamin məsələsini. Bəli, bəli. Biz xarici vətəndaşlarla işin təşkilini o zaman təqdim edirik, biz edirdiksə, artıq post-münaqişə dövründə düşünürəm ki, bu koordinasiyalardan istifadə edib biz tariximizi və həqiqətən dəyərlərimizi də göstərməliyik. Hər şeydən növbəti slaytımıza tez-tez keçək, bizim vaxtımız azdır. Növbəti slaytımıza. Mən yeni reallıqlardan bugün danışıldı. Düşünürəm ki, sistemlik, birgə fəaliyyət və xüsusi nizam-intizam burada önəmlidir ki, mən bu günə qədər Diaspora Komitəsindən gördüyüm, xüsusən Fuad müəllimin özünə məxsus o nizam-intizamını görməmək mümkün deyil, təbii ki. Və bu nizam-intizamı düşünürəm ki, biz Diaspora fəaliyyətində artıq pik nöqtəyə çatacaq, ən üstədəyə çatacaq və burada fəaliyyət istiqamətləri akademik və qeyri-akademik olaraq fərqləndirilməlidir. Növbəti slaytın zəhmət olmasa və bu akademik, qeyri-akademik fəaliyyətdə koordinasiyaların bir daha deyirəm, düzgün istiqamətlə yönləndirilməsi vacibdir ki, mən buna bir misal gətirə bilərəm ki, bizim ötən ay Almanya'da Azərbaycanlı həkimlərin bir forumunu təşkil etdi ki, bu da Azərbaycan tarixində həqiqətən həkimlərin bir yerə yığışması və eyni zamanda oradan Azərbaycana nə kimi dəstək lazım olarsa verməyə hazırıq, eyni zamanda Azərbaycan reallıqlarını Almanya'da çatdırırlar. Və xarici ilərin növbəti slaytlarımıza keçək, mən bundan növbəti slayt. Yol xəritəsinin önəmli meyarları mənim üçün dövlətçilik prinsipinə əsaslanan, yəni onu əsas tutan gənclərin yetişdirilməsidir ki, bu gün burada bu fikirlər səsləndi. Və düşünürəm ki, bu şəxslərin seçilməsində də olsun Təhsil Nazirliyi ilə Diaspora Komitəsinin müəyyən koordinasiyasını təşkil etmək vacibdir. Media gücümüzlə bağlı da fikirlər səsləndi və mən düşünürəm ki, kreativ ixtisasların razılaşdırılmasında da mütləq olaraq diaspora fəaliyyətində məşğul olan gənclər də bura cəlb edilməlidir ki, çünki biz orada olaraq problemlərin nədən olduğunu bilirik və qeyri-hökumət təşkilatlarına müəyyən formada qeyri-hökumət təşkilatı kimi təsir etmək çətindir, amma bizim media gücümüzlə biz bunu bacara bilərik. Və son slaytını göstərib bilmək istəyirəm ki, bizim məqsədlər və vəzifələr, bəlli bir gün cənab prezidentin çıxışında da biz prioritetləri gördük və mən düşünürəm ki, bizim qarşımızda bugün artıq yeni missiyalar var və bu missiyaları əsas tutaraq və cənab prezidentin nümunə götürərək fəaliyyətimizə davam etməliyik. Hər birinizə təşəkkür edirəm.
Mühasirəyə alınan şəhərdən qaça bilmədi.